IDEX 2021 sərgisində Azərbaycan Təkşi Müdafiə Sənayesi Nazirliyi təqdim etmir. Yaddan çıxarmaq olmaz ki, Azərbaycanda da silah sərgiləri keçirilir və bunun üçün biz əlimizdən gələni eləyirik. Bu istiqamətdə hansı işlər aparılır və Azərbaycanda keçiriləcək silah sərgisində biz gələn illərdə nələri görə bilərik? Elə ona görə də Orxan Əhmədov, Caspian Events Organizer şirkətinin layihə rəhbəri ilə bu istiqamətdə danışmaq istəyirəm. Orxan Əhmədov, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir, İlqar bəy. Təşəkkür edirəm sizə. Qeyd etdiyiniz kimi, bu günləri biz burada Abu Dhabi'də, IDEX sərgisində, həmçinin Azərbaycanda keçiriləcək beynəlxalq müdafiə sərgisində təqdim edirik IDEX sərgisini. Bildiyiniz kimi, IDEX sərgisi 2020-ci ildə keçirilməli idi, amma təəssüflər olsun ki, mövcud vəziyyətlə bağlı bu sərgi təxirə salındı və inşallah 6-8 sentyabr 2022-ci il tarixlərində bu sərgi ənənəvi olaraq Baku Expo mərkəzində bir daha keçiriləcək. Və burada da əsas bizim məqsədimiz, yəni Abu Dhabi'də keçirilən IDEX sərgisində əsas məqsədimiz IDEX sərgisinə maraq göstərən şirkətlərlə görüşmək, o şirkətlərə ətraflı məlumat vermək və onları təbii ki, bizim sərgiyə dəvət etməkdir. IDEX sərgisinin Azərbaycanda keçirilməsi əslində qalsa bizim özümüzə çox sərfəli addımlardan biridir və bir qayda olaraq nə qədər çox şirkət gəlirsə bu sərgiyə, bir o qədər onu keçirən ölkəyə də sərf edir. Bu nöqtəyə nəzərdən çıxış eləsək və nəzərə alsaq ki, pandemiya ilə bağlı dəqiq biz bilə bilməliyik ki, bu il başa çatır problem yoxsa yox. Ümumiyyətlə, Bakıda keçiriləcək sərginin nə qədər ölkə, qonaq, şirkət qəbul etmək imkanı var? Sizə bəzi rəqəmləri mən söyləyim. Deməli, pandemiyadan öncə, təbii ki, IDEX sərgisinə çox yüksək səviyyədə hazırlıqlar gedirdi və 200-dən artıq şirkət artıq öz iştirakını təsdiqləmişdi. Sonra mövcud pandemiya ilə bağlı təbii ki, bəzi dəyişikliklər oldu və şirkətlərin sayında ən əsası azalma olmadı. Və biz 2022-ci ildə hardasa indiki statistik göstərilərə götürsək, 200-dən artıq şirkət gözləyirik. Amma burada bir maraqlı məqam var, İlqar bəy. Deməli, vətən müharibəsi zamanı bildiyiniz kimi Azərbaycan Silahlı Qüvvələrinin istifadə etdiyi ən müasir texnologiyalar, ən müasir silahlar təbii ki, xarici silah istehsal edən şirkətlərin də bu sərgiyə marağını artırdı. Hətta burada da IDEX-də biz bunu hiss edirik və o baxımından da düşünürük ki, IDEX 2022 olan sərgisində də iştirakçıların sayı çoxalacaq. Müharibə demişəm, bəlli məsələ ki, Ərəb ölkələrində müharibə olmayıb, onlara yalnız şov nöqtəyi nəzərindən və silah alıb satmaq nöqtəyi nəzərindən belə sərgilər sərf edir, amma Azərbaycanın müharibədə olması, qalib gəlməsi və təbii ki, ən əsası həm də öz silahlarından istifadə etməsi, bütün bunların hamısı IDEX sərgisinə nə cür təsir göstərə bilər və ümumiyyətlə, ola bilərmi ki, artıq gələcəkdə məhz Azərbaycanın istifadə elədiyi texnologiyalar, silahlar müharibə strategiyası dəyişsin? Ümumiyyətlə, bu tipli sərgilər, istər burada Abu Dhabi'də keçirilən, istər Azərbaycanda, istər dünyanın digər yerlərində, istər sülh vaxtı, istər müharibə zamanı həmişə aktual olub. Təbii ki, hər bir ölkə özünü qeyri-müharibə zamanında müdafiə edir. Xüsusən də IDEX sərgisi Azərbaycanın hərbi sənaye kompleksinin inkişafına bir dəstəkdir, bir təkan verir. Və xüsusən də bizim yerli istehsal olan silahlarımız, texnikamız və müharibədə onların effektiv istifadə olunması, onu da qeyd edim ki, IDEX sərgisində də sərgilənmişdir. Yəni 2018-ci ildə belə, 2016-cı ildə keçirilən IDEX-də Müdafiə Sənaye Nazirliyinin istehsal etdiyi bir çox silahlar bizim sərgidə sərgilənmişdir. Və əlbəttə ki, biz düşünürük ki, vətən müharibəsində olan zəfərimiz və bu müharibədə istifadə olunan silahlar təbii ki, müharibədən sonra da modernizə olunacaq və daha da effektiv olacaq və o baxımdan da IDEX sərgisi düşünürəm həm yerli istehsalda, həm də xaricdən alınan silahların modernləşməsində və yeniləşməsində öz rolunu oynayacaq. Onda mən asanlıqla belə düşünə bilərəm ki, Müdafiə Sənayesi Nazirliyi və sizin şirkət bir-birilə çox yaxından təmasda işləyən
şirketlerdir? Elbette ki, bildiğiniz gibi ADX sergisinin təşkilatçıları həm Azərbaycan Respublikası Müdafiə Sanayi Nazirliyidir. Fürsətdən istifadə edərək, onu da deyim, Caspian Event Organizer şirkəti adından Azərbaycan Respublikası Müdafiə Sanayi Nazirliyinə və onun rəhbərliyinə dərin təşəkkürümüzü bildiririk. Və bir tərəfdən ADX-in təşkilatçıları da Caspian Event Organizer şirkətidir. Mən minnətdaram sizə. Çox sağ olun, uğurlar. Çox sağ olun, İlqar bəy. Minnətdarıq. Sağ olun.